Sen bile bir ressam tanıyırsan Cavalcanti. Eşitmişim. Necem mi? Kulağı az. Dava vaxtı almalılar Fransanı zəbd eləyəndə onun işləri itir. Bütün ümidini itirən rəssam 20 ildən sonra onları nəhayət tapar. Ona elə gəlib ki, gəncliyi qayıdıb. Güya deyirmiş ki, itən əsərləri bütün bu vaxtı yuxusuna girib. Sən də mənim yuxuma girirdin. Sən, içəri şəhər, oxuduğumuz illər. Əgər mən indi həmin o illəri bir də təzədən yaşasaydım. Ölürəm nədənizdə öldürəm. Bizim bu kimsəsiz çimərliklərimiz üçün elə darıxıram ki, imkanım olsaydı bütün günü dənizdə çimərdim. Ayaq yalın sahildə gəzərdim, ayağımın biri suda, o biri qumluqda. Hey atılıb düşərdim. Nöqtələr, nöqtələr, nöqtələr. Yol göstərmək üçün? Bilmirəm. Bir də sahildə ağata minib. Elə hey çapmaq, çapmaq. Arzuya bax, sevgilim.